İt şovları gözəllik yarışması deyil. Bu cins standartları yarışmasıdır. Burada itlərin bədən quruluşu, tükləri, dərləri, davranışları və xarakterlər kimi kriteriyalar nəzərdən keçirilir. Bundan əlavə, it yarışmaları itlərin maddi qiymətini artırmaqda böyük rolu var. Sərgilərdə, yəni it şovlarında, daha yüksək nailiyyət qazanmış itlərin balaları da daha yüksək qiymətə satılır. Və bundan əlavə, bu yetişdiricilər üçün də faydalıdır ki, it yetişdiriciləri və it sahibləri müəyyən bir it cinslərinin ideal quruluşları və xüsusiyyətləri ilə də yaxından tanış olurlar və bu da sağlam və keyfiyyətli nəsil yetişdirməyə köməklik göstərir. Cins standartları yarışması sağlam və keyfiyyətli itlərin yetişdirilməsini təmin edən vacib bir platformadır. Sağlam və keyfiyyətli itlərdən əlavə, burada bu yarışlarda itlərə olan maraqlar da artır. Çünki insanlar Rottweiler'dən götürək, insanlar Rottweiler'in ideal görünüşü və xüsusiyyətləri ilə də yaxından tanış olurlar və insanlar öz həyat şəraitlərinə uyğun hansı iti seçməklə bağlı da müzakirələr aparırlar və daha düzgün seçim edə bilirlər.